Deməli, özün kişi saymır. Neynək? Neynək? Hə, deyir ki, 500-600 nəfər birdən deyir, izləyici adı ilə paket atır sənə. Mən bilirəm də kimin Telegram qrupudur, tapacam onu. Alo. Salam. Salam, kim idi uşaq səsdi? Yaxşıyam, aşkım, sən necəsən? Can, öpürəm, çox sağ ol. Can, öpürəm, çox sağ ol. As, girdin dübarə! Yaxşı, çox sağ ol. Görsünüz də mənim günümü, Allah haqqı. Mənim günüm budur da. Tapsam kim edir, nə səhifə qoyacam, nə qrup. Mən bilirəm kim edir. Narahat olma. Mən uca bilirəm kim edir. Eybi yoxdur. Qoy eləsinlər. Nə qədər bacarırlar, o qədər eləsinlər. Problem deyil. Elədiyimiz pisliyi özümüzə qalacaq, valla. Heç kəsə yoxdur.